sizden. Dəyişdiniz fikrinizi. Aha, görürsünüz, bak psixoloqlar belə təsir edə bilirlər. Reklam arası, xanım danışan kimi, Gülnar xanım, xanım dedi ki, hə, mən indi xadimə yox, dayə iş istəyərəm. Elədir. Əslində, yaşınız elə bir yaşdır ki, artıq sizdə bir sıra problemlər özünü görsədə bilər. Məsələn, əzələ ilə, ürək ilə bağlı ola bilər. Amma dayəli sizə daha yaxşıdır, daha asan olacaq. Və sanki işdə, özünüzü işdə yox, bir əyləncə, əyləncədə olduğunuz kimi hiss edəcəksiniz. Evdəki kimi hiss edəcəksiniz. Evdəki kimi hiss edəcəksiniz. Amma xadimə işində siz özünüzü, işimi nə vaxt bitirəcəm də evimə gedəcəm. Uşağı sevsəniz daha yaxşı, nə xoş sizə. Çox gözəldə münasibətiniz, emosional kontaktınız alınacaq. Var mı bizdə? Daha işimiz iki yerdə var. Biri saat 9-dan 10-a kimidir. Əmək haqqı 350-400 manatdır. Yaxşı bu dəqiqə. Həzaslanov tərəfdə yerləşir. Xanıma biraz yol, onlar yaxında qalan adam istəyirlər daha çox. Bir də var Nəsimi bazarı yaxınlığında iş qrafiki saat 10-7-yə kimi də əmək haqqı 300-350 manat. Bəs indicə dayə deyirdi siz, indi keçdi satıcıya. Dayə dedi, iki dənə dayə yeri dedi xanım. Ayşar xanım iki dayə yeri dedi. İstəyərsiniz mi dayə yerini? Bir adama çox vaxt sərf eləməyək, xaiş edirəm, bayırda gözləyənlərimiz var. Dayı yerini istəyirsiniz? İstəyirsiniz, keçin zəhmət olmasa Səidə xanımın yanına, mikrofonu ötürün arxaya. Ayşar xanım, yeri bir də deyin, söyləyin. Nəsimi bazarı yaxınlığında saat 10-dan 7-yə kimi 300-350 manat əmək haqqı. Olar mı? Verin mikrofonu. Bəli. Qonaq gələcəm. Verin mikrofonu. Mikrofonu verin. Axşamınız xeyir. Mən ali təhsilliyəm, iqtisadiyyat üzrə bitirmişəm. İndi öz ixtisasıma uyğun iş istəyirdim. Ali təhsillidir, İlxan müəllim, bəlkə maraqlanarsınız. Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyası. Mikrofonu ötürün zəhmət olmasa. Yaşım 23-dür, son ümid yerim sizsiniz. Təhsil illər zamanı təcrübədən yararlanmışsınız mı universitetinizin? Yəni, öz təhsildən sonra əskərlikdə olmuşam. Yox, yox, söhbət ondan getmir. İş orasıdır ki, təhsil olsun, mən keçən müsahibələrdə, çıxışlarımda da bildirmişəm. Təhsil olsun, tələbə olarkən insanlar öz vaxtlarını düzgün dəyərləndirmirlər. Və bunun nəticəsində olaraq indi çox əziyyət çəkirsiniz. Yəni, sizin məlumatınız var ki, 3-cü, 4-cü kurslarda universitet rəsmi təcrübəyə yollayır. Amma siz də bundan vaxtında düzgün istifadə etməmsiniz. Hətta bizim, mən başqa özəl sektordə də çalışıram. Özəl sektordə tələbələr gəlirlər ki, sadəcə xahiş edirəm, bura imza atın və bizə ehtiyac deyil təcrübə. Bizə sadəcə imza atın, biz işimizi bitirək. Və ona görə də təəssüf olsun, belə əziyyət çəkirsiniz. Özür istəyirəm, evdə də xəstə var, birinci qrup 50-lidir anam. Ona görə üzüm qusardan gəlmişəm. Yəni, 2 ay, 3 ay, hətta razıyam ki, misal üçün, həmin işə uyğun təcrübə toplayam və orada işləyəm. Çox xahiş edirəm, mən son ümidi yerim sizsiz. Əgər mən iş tapa bilməsəm, artıq mənim həyatda yaşamaqın bir mənası qalmayacaq. Yox, elə deməyin, elə deməyin. Cavan oğlansınız, işlə tapacaqsınız. Ümidli olun hər zaman. Həyat irəlidədir, necə yəni iş tapa bilməyəcəm? Tapacaqsan iş. Həyat mübarizədir o. Tapacaqsan, ver yanındakına oğlana ver mikrofonu. Ayşar xanım. Birinci pillədən üçüncü pilləyə çıxmağı bacarmalısın. Dil bilgiləri var idim sizdə? Yaşınız 23-dür. Rus dilini də bilir Ayşə xanım. Rus dili bilirsiniz. Zəifdir. Zəifdir. Qusar zonası daha çox... Mikrofondan danışın. Özür istəyirəm, mən 2-3 ay ərzində işimi öyrənim, ona razıyam. Yəni, mən özümə inanıram. Mən kəndədə biraz turizm işi, vasitəçilik kimi də məşğul olmuşam. Yəni, mən bacaracaqam, mən özümə inandıram. Bacarıqlı oğlandı, mən inanıram, o harasa getsə... 2-3 ay ərzində mən təcrübə kimi keçim həmin işdə, maaş da olmasınlar. Yəni, həmin işimi öyrənim və əgər bacarmasaz, onda işləməyim də. Amma mən özümə inanıram, inanıram ki, mən bacaracaqam. Əsas odur ki, özünə inanır. Əsas odur. Mikrofon istəyirdiniz, Elxan Məli. Mən bir şey əlavə eləmək istəyirəm. Birinci, əgər bir şeyi həyata keçirmək istəyirsinizsə, mütləq onun xəyalını beyninizdə qurmalısınız və buna inanmalısınız ki, bu alınacaq. İnanmayacağınız bir şeyi həyata da keçirə bilməyəcəksiniz. Və bugün gəncsiz, təcrübəniz az ola bilər. Amma bugün universitet bitirən nə qədər gənclər var ki, hansı ki iş təcrübələri, deyək ki, iş təcrübələri yoxdur. Bu o demək deyil ki, bunları kimsə işə götürməyəcək. Bunları hansısa bir sahibkar işləyəcək.
götürməlidir ki, həmin yerdə bunlar özlərinə təcrübə toplasınlar. Biz də universitet bitirmişik. Amma universiteti bitirəndən sonra vaxtınızı düzgün dəyərləndirməli idiniz ki, bugün bura yox, məsələn, həmin o işdə olasınız. Evdə xəstə var idi, ona görə yəni o qədər də imkan olmadı. Aydındır. Siz bəzən təcrübənin özündə də bir təcrübəsizlik olur. Bu keçin mikrofonu ötürün zəhmət olmasa. Çox xahiş edirəm, bir adamla çox vaxtımız getməsin. Çox adam var burada və bayırda gözləyənlərimiz var. Sonra incirlər bizdən. Buyur. Axşamınız xeyir. Axşamınız xeyir. Peşə, peşə. Yaş peşə, ad lazım deyil. Motor motor üçün gəldik, toxumda, gəmiçilikdə. Gəmiçilikdə? Amma belə bacarmağına bacarmıram. Belə 7-8 ayda evdə, 7-8 ayda evdəyəm, yəni ki. Sevindirmişdim məni. Dedim bir gəmiçi gəl bura deyil. İndi o da pullandı, bağışlayın, o da pullandı. 7-8 ayda... İndi nə bacarırsan? Mühafizəçilik bacarıram, fəhləlik bacarıram. Fəhlə, bildim, fəhlə, bildim. Ötür yanındakına. Ötür, buyur. Mən 29 yaşım var, mühafizə axtarıram. Mühafizə, yaxşı, mühafizə. Mikrofonu ötürün, təxmini bilək ki, hansı işlərdə, düzdür, düzdür. Yaşım 50, Mədəniyyət və Turizm Nazirliyində işləmək istəyərdim, otellərdə. Necə? Aha, oldu, oldu. Bəli. İngiliz, Alman, Rus, Türk. Mikrofon zəhmət olmasa ötürün. Mən görürəm ki, ailə təhsillidir, mən belə başa düşdüm, mədəni insandır. Bizə də mənə elə gəlir ki, turizm sahəsində Azərbaycanda mədəni insanlar orada çalışması daha məqbuldur. Mənə elə gəlir ki, bunun sirri budur. Buyurun zəhmət olmasa. Axşamınız xeyir olsun. 61 yaşım var, Dülgər işləmişəm. 44 ildə stajım. Dülgər, lap yaxşı. Sonra sizə də versin, keçin. Ayşə xanım, o dedikləri iş yerlərinə aid olanlar indi siz söyləyərsiniz. Buyurun. Tikinti şirkətlərində bəhlə kimi işləyərəm. Aha, tikintidə çalışan başqa kimsə var? Tikinti, peşə. Tikintidə, aha. Biz buradan da üzümüzü tutaq, tikinti şirkətlərinin sahiblərinə. Sahələ, Ayşə xanım. Tikinti şirkətlərinin sahiblərinə üzümüzü tuturuq. Bax, sizə əgər tikintilərinizdə lazım olan işçilər, ustalar, malyar, santexnik, bənna, dülgər lazımdırsa, müraciət edin, bizim qaynar xəttimizə də müraciət edə bilərsiniz. Lider televiziyasına hər həftənin 3-cü günü saat 5-də öz nümayəndənizi göndərə bilərsiniz. Gəlsin burada bizimlə bərabər, gözümüz üstə yeri var. Təki gəlsin bizə desin ki, bizim şirkətə 5 nəfər işçi lazımdır. Buyurun, buradan işçilərinizi seçə bilərsiniz. Buyurun, Amit gəlmişsiniz, siz bir mikrofonu verin. Necə? Fəhlə, bildik, bildik. Dünən bizim proqramımızda iştirak eləmişdi Amit. Amit, oğlun necədir? Yaxşıdır. Lap yaxşı. Amidə biz dünən söz verdik ki, Amid bilirsiniz ki, dünən oğlu ilə bərabər müraciət etmişdi proqramımıza. Onun həyat yoldaşı da gəldi, neçə aydı uşaq anasını görmürdü. Burada ana, bala görüşdülər. Nəysə ki, proqramdan sonra da bizim ekspertlərlə bərabər bizim öz otağımızda, çıxış yolunun otağında geniş müzakirə oldu. Yəqin ki, sabah biz proqramımızda o müzakirə haqqında sizə məlumat verəcəyik və indi soruşmayacağım Amiddən, Amid deməsin, mən də deməyəcəm. Sabaha qədər səbirli olun, siz biləcəksiniz ki, Amidlə həyat yoldaşı barışdılar. Bu, əgər arvad, uşaq üçü bir yerdədir, yoxsa yox. Bax, bunun açıqlamasını sabah verəcəyik. Amma Amidə iş lazımdır, Ayşən xanım. Amidin ailəsinin yenidən bir arada olması üçün mütləq şəkildə biz Amidə kömək eləməliyik işlə bağlı. Marketdə satılır iş istəyərim. İşləməcəm mən. Marketdə 400 van, üstə gəl faizlə var satıcı. Yaşınız neçədir? 31 yaşım var. Harada qalırsınız Bakıda? Memar Acəmdə. Onlar əslində, yəni, yol o qədər də problem deyil. Şirkətin baş ofisi neftçilərdə yerləşir, ancaq iş yeriniz evinizə yaxın bir obyektdə olacaq. Ancaq satıcı iş istəyirsiniz? Satıcı istəyir. Satıcı orada var, bir də Nizami metrosu yaxınında var, ancaq orada, yəni, nəzərə alsaq ailəlidir, oradan birinci ay əmək 250, ikinci ay 300 olacaq. Yəni, artım biraz gec olacaq, amma birinci 400 manatdır. Amin, qalq. Satıcı kim işləmi sizsə oraya yönləndirə bilər. Qalq, qalq, amin, təcil olaraq göndərişini al Səidə xanımdan. Buyurun, buyurun, biraz tezləşdirək. Axşamınız xeyir olsun, mən sənətin rəngsazlığı ixtisasında təsəbbat işləri üzrə, yəni,
orta təhsil texnikum. Yaşlaşdım, bəli. Bir də tikintidə rəngsaz. Bir də yaşlaşdırma deyə orta təhsil, yəni ixtisaslar bu. Ayşe xan, tikintidə var mı bizim? Tikintidə yox, santexnik və elektrik işimiz var. Tikintidə başqa fəaliyyət yoxdur. Tikintidə santexnik və elektrik kim var? Siz? Mikrofonu ötürün bura zəhmət olmasa. Ötürün bu cavan oğlanı, ötürün. Hələ sizə də ötürün, birinci siz danışın, sonra da siz. Axşamınız xeyir. Mən özüm rayondan elə santexnik işindən işsizliyə verib gəlmişəm. Santexnik işimiz var, əmək haqqı maat iş qrafiki saat 9-dan 6-ya kimi də həftədə bir gün istirahət. Olar. Olar. Ayşə xanım, oraya iki nəfər göndərmək olar. Olar, onsuz da seçim edəcəklər. Seçim edəcək, siz də verin mikrofonu. Siz keçin, zəhmət olmasa, siz artıq keçin. Santexnik elektrik işləri. Yaxşı ustu yoxşuyursunuz siz. Hə, yəni lazımlı imtihanı da verə bilərəm. Heç bir problem yoxdur. Çıxış yolu proqramına su çəkdirəndə çağıracaq. Heç bir problem yoxdur. Buyurun, keçin zəhmət olmasa. Verin o cavan oğlana yanınızdakına. Axşamın xeyir. Mən buyur. Də santexnik işləmişəm. Santexnik ustası. Necə eləyək? Bu dəqiqə hal-hazırda işim olmadı. Həmin dediyim yerdə santexnik və elektrik tələb olunur. Düzdür, seçim olacaq. İndi o digər bəy dedi ki, mən elektrik işində bacarıram. Orada elektrik kimi haqqı 350 manatdır. Santexnik kimi 500 manatdır. Yəni, bir santexnik yerimiz var, istəsə siz də müraciət edə bilərsiniz. Yani, bir cəhd eləyin, gedin. Mənim üçün fərqi yoxdur, illə boyu bir işin. Yani, iş üçün iş demə olsun. Ki, mənim üçün fərqi yoxdur. De ki, o işi mən almalıyam. Mən o santexnikdən yaxşı santexnikəm. Gedəcəm, deyəcəm, ged. Ged, oğlum, ged. Reklamlardan sonra davam eləyəcəyik, mənim əzizlərim. Reklamlardan sonra talk show-umuz davam edəcək. Sujetimiz var, var sujetimiz. Baxaq, baxaq sujetimizə, sonra bu xanımımızla davam etdirəcəyik. Onlarla insan bizim verilişimizdə özünə iş tapır. Biz də belə bir qərara gəldik ki, Hüseyn öz kamerasını, mən də mikrofonumu götürüm, bir şəhər əhlindən soruşaq. Ay cəmat, verilişə baxırsınızmı, işiniz varmı, yoxmu, bir onu soruşaq. Tüm işsizlər işlə təmin olunsun. Baxırsınız da sizə deyilir. Baxıram, baxıram. Bəyənirsiniz mi? Bəyənirəm, əladır. Allah sizə can sağlığı versin. Yəni sizin də tanışlarınız olsa göndərin bizim verilişimizə, biz onları da işlə təmin edirik. Baş üstə balam, baş üstə Allah can sağlığı versin, düşük avan. Elə bir veriliş açdığınıza görə yenə sağ olun ki, yenə gənclər gəlir, iş axtarır, yəni təmin edirsiniz işlə. Sağ olun. Tobi, çıxış yoluna baxsam mı? Bəli. Bu gün bizdə həftənin 3-cü günləri işlə təmin edirlər gənclərimizi. Görmüsən də yəqin? Bəli, bəli. Necə bəyənirsən? Bəli, əlbəttə ki. Tüm də istəyirəm ki, ora müraciət edəyim. Özüm də işsizəm hal-hazırda. Neçə yaşın var? 22. Səni dəvət edə bilərəm. Bak, günü bu gün. Çox gözəl. Saat 5 tamamda gəldik. Bu gün yox, gələn həftənin 3-cü günü mən mütləq müraciət edəcəm ora. Çox bəyənirik verilişimizi. Ki, mən cavanlara məsləhət görürəm, baxsın. Çox sağ olun xanım. Baxırsan mı ümumiyyətlə çıxış yoluna? Bəli, axşamlar. Necə, bəyənirsən mi? Əlbəttə ki, mənim iki dostum iş tapıb orada. Ona görə çox razılar işlərindən. Sahələ ixtisasları özü iş tapıblar orada. Görürsən, təsadüfə bax ki, sən bizim qarşımıza bəli. Çıxdın. Necə qiymətləndirirsən bizim verilişi? Yüksək, yəni işsiz qalan insanlar üçün yəni gözəl bir təqdirə layiq bir işdir yəni ki. Bax, səni izləyən işsiz insanlara nə müraciət edərdin? Hər həftə sizin üçün Lider kanalında verilişə baxsınlar, görəcəklər ki, necə dəyərli, gözəl bir verilişdir. Əlbəttə ki, canlı yayımızda. Sağ ol. Bəyənirsən mi? Bəyənirəm. Necə qiymətləndirirsən? Çox yaxşı qiymətləndirirsən. İşsiz qonmaqrəbə varsa göndər gəlsin. Baş üstə göndərərəm. Sağ ol. Bəli, hörmətli tamaşaçılarımız, Bayram Əhval Ruhiyyəli millətin bu verilişə baxır. Nə xoş bizə, işiniz, gücünüz daim olsun. İnşallah ki, bizim verilişimizə müraciət edən hər kəs buradan özünə aid olan iş yerini tapsın. Buyurun, xanım. Xadimə üçün. Var mı Ayşən xanım bizdə? Yaşınız neçədir? Mikrofonla zəhmət olmasa. 47 yaş. Ev işi istəyirsiniz ya restoranda? Mikrofonla danışın. Yəni, pul gündəlik olsun. Pulunu gündəlik verən iş olsun. Gündəlik gecə mənə qabiyan iş istəyərsiniz restoranda. Gündüzü. Axşam saat 9-dan səhər saat 9-a kimi də hər gün 10 manat verir. İlkin başlanğıc sonra qaldıracaq. Əslində restoran gecə mənə işləmir. Sadəcə gündüz saat 9-da birinci növbə getdiyi üçün 2-3 saatlıq işçi lazımdır. Belə deyim, yəni çox iş olmayacaq. Hər gün çıxanda da pulunuzu verirlər. Gedərsiniz. Gedin, hələlik gedin ki, sonra da... Elmlər metrosu yaxınlığındadır. Gedirsiniz. Get, get bacı, get. Verin bu xanıma mikrofonu. Xanıma, xanıma ver. Hə, xanım qoyun istəsin, deyin. Mənə də market işi olsa.
market işi, Ayşe xanım? Xadimə, nə olsun? Yaşınız necədir xanım? 40 yaşınız var. 40. Marketdə işləmişsiniz indiyə kimi? Nə işləmişsiniz bəs siz bugünə? Heç işləmişsiniz? Mikrofonla, mikrofonla. Restoranda işləmişim. Harada qalır sözünüz? Zabratda. Düzü marketdə xadimə işimiz yoxdur. Marketdə satıcı kassir kimi var? Ya da ki, şirkətdə xadimə var. 9-dan 7-yə kimi 300 manata. Təhsil Nazirliyi yaxınlığında. O yaxşıdır da şirkətdə. Təhsil Nazirliyinin yaxınlığında, şəhərin ortasında, mərkəzində. Gedərsiniz, gedin zəhmət olmasa. Mikrofonu ötürün. Aha, ötürün, gedin zəhmət olmasa. Buyurun. Axşamınız xeyir olsun. Mənim ixtisasım gəmiçilik üzrə motoristdir. Motorist kimi vakansiyamız yoxdur. Yoxdur. Onda inşaat üzrə elə bir... Əlləşmək istəyirsiniz. Mühəndis kimi sadəcə avtomatika üzrə mühəndis kimi var vakansiyamız. Avtomatika mühəndisi. Usta kimi dediyim kimi santexnik, elektrik və mebel ustası lazımdır. Yəni başqa inşaat sektorunda var layihə rəhbəri kimi. Amma inşaatda ali təhsil lazımdır və iş təcrübəsi və ingilis dilində müəyyən qədər savadınız olmalıdır. Və inşaat şirkətində construction manager bəylər lazımdır. İngilis dili mükəmməl olmalıdır. Məhəqqə 1800 manatdır. Keçin, ötürün mikrofonu, xahiş edirəm, ötürün. Aha, bircə dəqiqə. Mən zavodda, fabrikda, fəhlə işi. Mənim fəhlə. Quru fəhlə də, indi gedim fəhlətini yeməliyim, 5-10 mağbul qazan. Bu nədir, batıb gedirik. Yaxşı deyil. Quru fəhlətçiliyim. Fəhləyə də iş tapılır. Özdə fəhləli yox, ha, fəhlətçiliyim. Keçin, verin mikrofonu zəhmət olmasa, bu dəqiqəndə fəhlə yerlərini deyər, söyləyər sizə. Aha, restoranda afsiyan, yəni afsiyan köməkçisi var. Aha, rus dili bilginiz var? Bəy. Rus dili yoxdursa paketçi kimi ola bilər. Afisant iki yerdə var, ancaq rus dili tələb olunur. 450 manat üstə gəl faizdir. Var aranızda rus dilində danışıqdır. Sizdə var? Xanımlar, paketçi nə qədər verir? 2 dəqiqə dayan. 250 manat üstə gəl faizdir, ancaq sonra ilkin stabil maaş qalxacaq. Sən şəhərdə doğulmusan, Bakıda. Onu rus dilində danışırsan. Axşamınız xeyir. Ayşe xanım, keçən səhər demişdiniz ki, Novxanda zavod var, alüminium zavodu. Bəli. Bunu istəyirəm. Orada iş qrafiki 9-dan 7-yə kimidir, əmək haqqı 450 manatdır. Əgər günə 3 barabanda olursanız, maaş 600 manat olacaq, günü 20 manat. Gedə bilərəm də yəni. Gedin, gedin, zəhmət olmasa. Mikrofonu bura ötürün, bax bu oğlana, bu oğlan, verin mənə zəhmət olmasa. Ayşe xanım, verin mənə. Mən də gedim oraya, zavoda. Yaşınız neçə? Ayşe xanım, üzr istəyirəm. Ayşə xan, bu oğlan bayaq biz danışdıq. İndi deyir, mən rus dilində danışdıq. Rus nə yaxşı biləm, belə problem yoxdur. Bediski restoran çox. 26. Satıcı işimiz də var, 400 manata. Əgər rus dili bilirsinizsə, 8-dən 5-ə kimi. Rus dili biləm, amma satıcı bazarında yəni. Başqa nəsə ola bilər. Afisant işimiz var restoranda. Afisant gedərsin restoranda, rus dilində bilirsən. Get, get zəhmət olmasa, get. Verin mikrofonu oğlana verin. Götürün mikrofonu. Götürün o mikrofonu. Yaxşı, buyurun, siz deyin. Ayşə. Burada əyləşin də, niyə o üstündən keçirsin? Axşamı sir. Buyur. Zavodda yaş 45-ə kimi istəyirlər. Yəni, bax, indi mən verəcəm, gələn veriş gələcəksiniz ki, orada mən götürmədim. Götürmədilər. Yəni, gedin, amma... Amma deyir ki, şəhətin üçünündə şirkətlərlə iş arasında bir prosesdir. İşə götürülüb, götürülməmək artıq ilə şirkət sahib arasında bir prosesdir və biz o prosesdə qarşı bilməyirik. Nə də ki, biz şirkət sahibinə belə bir götürəcəksiniz, gəlsinmi deyə bir söz, sual verə bilməli. Bu doğru çıxmaz. Özünüzlə görüşməli. Ancaq yönləndirirlər sizi. Amma getmək istəyirsinizsə, buyurun gedin. Bəlkə siz orada özünüzü təqdim edəcəksiniz. Özünü təqdim etməkdən çox şey asılıdır. Siz o sahibə bəlkə deyəcəksiniz ki, mən bu işi gözəl bacarıram. Gedin də bir şans da ki, aman oğlana verin, görüm. Adımı da qoydu ki, işte oraya. Salam, əleyküm, afiyet olsun. Bir, mən ilk öncə deyəcək verəm. Heç pəhləliyə yaraşan oğlan deyilsən. Əslində elədir, amma çarəsizliklə. Demə özünə çarə. Neçə yaşın var?
22 yaşım. 22 yaşım var, həyatının danışırım. Gözəl vaxtıdır. Çarəsiz deyil, elə danışdın, elə bir 99 yaşı var, yüzü haqlamısan, çarəsiz qalmışsan. Ayşe xala, hara gör, 22 yaşı var deyə çarəsizlikdən danışır. Bu qədər ümitsiz olmayın, həyatın irəlidədir sənin, şansın irəlidə, bəxtin irəlidə. Əslində bu yoldaşların heç birinin günahı yoxdur. Bu sahədə sırf konsaltin xidmətləri göstərən... Üzr istəyirəm. Bak görürsünüz, müəllim danışır, xahiş eləyirəm. Bir dəqiqə fikrini bitirsin, sonra sizdən davam. Nədir, sizin peşəniz nədir müəllim? Dülgər, Dülgər iş yerimiz var, yaşı 61. Çox üzr istəyirik, Dülgər yeri üçün yoxdur bugünlük. Aha, buyurun Elixan müəllim, davam edin. Yəni, bildirmək istəyirdim ki, bu yoldaşların əslində elə də günahı yoxdur. Çünki ilk növbədə bu sahədə fəaliyyət göstərən, konsaltin xidmətlərini yəni göstərən sırf hər hansı praktiki tədrisi mərkəzlər olmalıdır. Yəni, bu xarici ölkələrdə var. Yəqin ki, gələcəkdə biznesmenlərə bu sahədə, ümumiyyətlə, tədris sahəsində olan biznesmenləri nəzərdə tutmaq olar. Sonra fərqli-fərqli sahələrdə biznesmenlərə bu çıxış yəqin ki, baxsalar, onlar üçün maraqlı olar gələcəkdə. Çünki bilirsiniz, xarici ölkələrdə bu, ümumiyyətlə, konsaltin xidmətlərini verən hər hansı praktiki və tədris mərkəzləri var. Və bunun nəticəsində də artıq bu yoldaşlar çətinlik çəkirlər. Biz nə işləyə bilərik? Onlar heç əmin deyirlər, o işi görə biləcəklər, görə bilməyəcəklər və ona görə ilk növbədə bu mövzu həll olunsaydı yaxşı olardı. İkinci növbədə qeyri-hökumət təşkilatlarının təəssüfləri olsun burada mən əlatsızlığını bildirmək istəyirəm. Çünki biz dövlət dəstəyini deyirik, dövlət dəstəyi var bu qeyri-hökumət təşkilatlarına, amma lazımı dərəcədə yönləndirmirlər. Bəli, bu qədər insanlar bu qədər əziyyət çəkməzdilər və bu hamısı qeyri-hökumət təşkilatlarının vəsaitləri düzgün dəyərləndirməməsindən irəli gəlir. Təşəkkür edirəm fikirlərinizə görə Elxan müəllim. Kimlə davam edirdik? Sizinlə. Ayşə xan, bax o oğlanın, 22 yaşında olan oğlana nə təklif eləyə bilərik? Çox təəssüf ki, hər kəsə çox vaxtımız olmur fərdi yanaşmağa. Sizin iş təcrübəniz nə, hansı sahədədir? Nə işləmişsiniz bugünə kimi? Xan, mən havalandırma sistemində, kondisionerləşdirmə bina tikintisində işləmişəm. Yəni, ev təmirində işləmişəm, belə fəhlə işləmişəm, ondan başqa... Hərbi xidmətdə də olmuşsunuz? Bəli, olmuşam. Mühafizə iş istəyərsiniz, bir gün işdə, iki gün evdə 250 manatı. Formanı özləri verəcək. Harada qalırsınız Bakıda? Zovna qəsəbəsində yaşayın. Razində də iş yeri, belə bir şey istəyərsiniz. Yəni, fəhlə kimi sadəcə zavodda var. İkinci sahəsində santexnik, elektrik, mebel ustası kimi vakansiyamız var. Gedərsiniz? Necə, üzr istəyəm, bir də zəhmət olmasın. Santexnik, elektrik və mebel ustası kimi. O sahədə, yəni havalandırma sahəsində bu dəqiqə vakansiyamız yoxdur. Kondisioner ustası ola bilər. Əgər mükəmməl bacarsınızsa kondisioner ustalığına. Kondisioner ustası var? Yox, yox. Fəhlə kimi, usta istəyir. Yaxşı, bildim. Mühafizə ilə bağlı. Bax, bu iki nəfər Ayşən xanım. Yəni, mən deyim, mühafizə işimiz hal-hazırda 3 yerdə var. Birində formanı özünüzü almalısınız. Orada yaş 50-yə kimi tələb olunur. Qrafik müxtəlifdir. Bir gün iş 2 günü və ya 8-dən 6 həftədə bir gün istirahətlə var. Və bir dediyim, bəy üçün təklif elədim. Bir gün işdə 2 gün evdə saat 9-dan 9 ancaq sutqa olacaqsınız. İşdə 2 sutqa evdəsiniz. Əmək haqqı 250 manatı, hər növbə üçün 25 manat. Yaş 24-də kimi tələb olunur. Və bir də ateldə var. Həm gecə isməninə, həm gündüz isməninə. 8-dən 8-ə kimi iş saatıdır. Əmək haqqı 300 manatdır. Nahar şirkət tərəfindən verilir. Həftədə bir gün istirahətdir. Servis aparıb gətirəcək. Ancaq orada, yəni heç olmasa xarici vətəndaşları qarşılama səviyyəsində rus və ingilis dillərinə müəyyən qədər anlayışınız olmalıdır. Yaş 25-43 yaş arası tələb olunur. Onda digər prosesə gedirdə. Yox, niyə çünki? Əgər o dili bilmirsə, otel prosesində yəni ki, afranların hamısı dil bilmə prosesi vardır. Buyurun, Zəlinə xanım. Nurəlinə xanım, burada bir nüans var. Mən bura gələn vətəndaşlara müraciət edirəm ki, bəzən iş şansı düşəndə onu dəyərləndirmək lazımdır. Məsələn, deyirik ki, burada mühafizədə bir gün işdir, bir sutqalıq, iki gün ev. O iki günü başqa bir işdə də dəyərləndirmək olar. Əgər bu şans varsa, məsələn, gedib istifadə edin. Çünki iki gün evdən sonra istifadə edib başqa bir yanda da işləyə bilərsiniz. Siz bəlkə ora gedəsiniz. Bilirsiniz, o özəl yerdir, o özəl yer özü onu deyil. Yox, çox təəssüf ki, Nuray xanım, üzr istəyirəm. Digər mühafizələr özəl, amma həmin şirkət dövlətdir. O yer 24 yaşa qədər deyil. Başqa yer onu demir ki. O yer, o bir yerdir. Siz ora gedərsiniz.
həmin yer rus dili, ingilis dili istəyir, başqa yer istəmir axı. Bu söhbət o yerdən gedir. Mikrofon kimdədir? Kimdədir? Aha, buyurun. Yox, çox düz. Bizim fəhlə yerimiz var. Ancaq zavoddadır fəhlə yerimiz. 450 manat. Xanım danışa bilər axı. Bircə dəqiqə. Gəlin, əyləşir zəhmət olmasa. Sizlə davam edək. Buyurun. Axşamınız xeyir olsun. Yaşım 26-dır. Aha. Üzr istəyirəm ifadəmə görə. Valideynlərim ikisi də rəhmətə gedib. Niyə adamım. Üzr istəyirsən? Allah rəhmət eləsin. Yerləri yani, beş olsun. Xanım dediyi mühafizə işində işləmək istəyərdim. Vəziyyətim çox pisdir. Özüm kirayə qaldım. Ailə var? Bəli. Ailə indi təzə evlənmişəm. Anam, atam yoxdur. Bacım da vardı. Rəhmətə getdi. Sizin evinizdə ilham belə. Yoldaşı, uşaq var? Yox, təzə evlənmişim. Təzə evlənmişsiniz, hə, onda sənə mütləq iş lazımdır. Xahiş edirəm, yəni. Gənc ailə kimi ona iş lazımdır. Gənc ailə kimi iş lazımdır. Ayşə xanım, o mühafizə dediyiniz yerə. 26. 26, cavan oğlandır. Dil bilgiləriniz var? Xeyr, xanım. Amma siz dediniz, bayaq mühafizə işində olsaydı işləyərdim. Çox üzr istəyirəm, mən dediyim mühafizədə 24 yaşa kimi dedim. Yəni, əgər dövlət işi formanı özü verən istəyirsə, orada yaş məhdudiyyəti var. Ancaq digər formanı özünüz ala bilərsinizsə. Dükkanlarda, dükkanında da, marketlərdə də paket seçmişdir. Ayşəxan, bəlkə boş yerlərimizdən yenə söyləyəsiniz, bir diqqətli olaq. Sizdə ali təhsil var? Təhsil var. Təhsil. Bugünə kimi nə işləmişsiniz? Marketlərdə paket seçmişəm. Kafelərdə işləmişəm. Bayaq deyəsən, dediniz axı paketçi, yoxsa kimsə göndərdik? Paketçi restoranda var. Marketdə paketçi, restoranda paketçi başqa-başqadır. Yəni, aha, restoranda dostavka aparıb çatdırmadır. Ancaq marketdə bir yerdə yəni paketləyirlər. Restoranda paketçi kimi ola bilər ya da satış menecer işi təklif eləyə bilərəm. Düzdür, orada treyning olacaq. Özləri sizə iş öyrədəcəklər. 300 manat üstəgəl faiz də verirlər. Saat 2-dən 9-a kimi elmlərdə var. Saat 9-dan 6-ya kimi Nərmanov da var. Yəni xüsusi bir dil bilgisi, iş təcrübəsi tələb etməyən yerlərdən danışıram. Və ya satıcı kimi işləyə bilərsinizsə belə göndərə bilərəm. Mühafizə ancaq özünüz forma almalısınız. Satıcı kimi işləyərəm, iş olsun xanım, fərqi yoxdur. Yəni dil bilmirəm, yəni işləyərəm amma iş olsun da. Satıcı kimi var, göndərək. Satıcı kimi iki yerdə var. 400 manat üstəgəl faizlə var. Ancaq 400 manatda mütləq supermarketə satıcı kimi iş təcrübəsi istəyirlər. Ancaq Nizami metrosu yaxınlığında var. Orada iş təcrübəsi lazım deyil. İş qrafiki 8-dən 8-ə kimidir. Birinci ay 250, ikinci ay 300 manat olsun. Gedirsiniz, gedirsiniz. Get qardaşım, təzə evlənmisən, iş lazımdır. Mikrofonu ötürün bu oğlana. Götürün siz zəhmət olun. Siz sizə. Aha. Buyurun zəhmət olun. Siz gedin zəhmət olunsa. Keçin Səidə xanımın yanına. 44 yaşım var. Ali təhsilli, rus dili tam sərbəst. Xahiş eləyə. Nə? Xahiş edirəm. Sakit ola. Buyurun. 44 yaşım var. Rus dili tam sərbəst. Sakit ola. Xahiş eləyirəm. Rica eləyirəm hər kəsdən. Xahiş eləyirəm. Elektrik avadanlıqları, maşın ehtiyat hissələri, satış sahəsində menecmentlik, audit üzrə iş olsa gedərdim. Rus dili sərbəst. Var avtomobil ehtiyat hissələrinin satışında satış meneceri kimi 600 manat üstəgəl faizdir. Gedərəm. 9-dan 6-ya kimi. Siz yaxınlaşın, Səidə xanımı yönləndirsin. Aha. Sağ olasın. Buyurun, zəhmət olmasa. Yanınızda bir cavan oğlan var. Götür görüm. Aha. Axşamınız xeyir olsun. 21 yaşım var. Bir dəqiqə üzr istəyirəm. Siz elə deyirsiniz, bizi yola salın. Hara yola salmalısınız? Bizi forma almaq istəyir. İstəsə yaxınlaşsın, Turaç xanımın nömrəsi verilsin. Sizə forma alacaqsınız da özünüz. Buyurun, zəhmət olmasa. Keçin Səidə xanımıya. Siz deyəsən, iki dost gəlmişdiniz, hə? O getmir. Niyə getmirsiniz? Nəyi desin? Fəhləçiliyində vakansiyalar olur. De görüm, cavan oğlan, deyin siz. Axşamınız xeyir, 21 yaşım var. Özüm Azərbaycan Texnika Universitetinin kompüter elmləri ixtisasını bitirmişəm bu il. Aha. Mənə uyğun işlər olsa daha yaxşı olar, ixtisasıma uyğun. Kompüter. Hansı proqramları bilirsiniz kompüterdə? Praktikam yoxdur. Nəzəri cəhətdən C dili, C++ dili, Delphi dili nəzəri cəhətdən bilirəm, amma praktika yoxdur, təcrübə yoxdur. Serveri bilirsiniz? Ancaq nəzəri cəhətdən. Yəni, tamam, nəzəri cəhətdən bilirsiniz. Bir şirkətdə 10 kompüteri oturub siz idarə eləyə bilərsiniz. Ancaq təcrübə keçsəm, 1 ay, 2 ay, 3 ay təcrübədən sonra işləyə bilərəm. Ancaq təcrübəsiz xeyir. Bilgiləriniz necədir? Necə? Rus dili, ingilis dili bilirsiniz. İngilis dili zəif, amma rus dili yox. Aha, yaxşı, onda verişdən sonra Ayşən xanımla bir əlaqə saxlayarsınız. Verin yanınızda mikrofonu. Aha. Axşamınız xeyir olsun. Aha, buyurun. Ali təhsilliyəm. 47 yaşım var. Mühəndis elektrik, sadəcə məndə mühəndis elektrikdir. 25 il stajım var. 19 illik gəmidə elektromexanik işləmişəm. Yəni gəmi işi istəmirəm. Belə yüksək ixtisaslı elektrik arası lazımsa
belə də maşın da sürə bilirəm, yaxşı şəhər də tanıyıram. Yəni ailə sürücüsü istəsələr, yəni o vredni privitska alışlar demişəm, yoxdur. Sigaret çəkmirəm, içki içmirəm. Yəni belə aydındır. Yaş neçədir sizdə? 47. Sürücü kimi şəxsi sürücü var. Əslində yaşınızı o qədər də göstərmirsiniz. Yəni istəsəz nömrənizi qoyarsınız, biz həmin sahibkarla danışıb sizinlə əlaqə saxlaya bilərik. Ya da ki, dediyim kimi axşam 6-dan səhər 6-ya kimi 300 manat üstə gəl bonusla olan sürücünü götürə bilərsiniz. Bir də başqa nə saydınız üzrəm? Avtomatik? Mühəndis elektrika, mali təhsiliyəm. Sizin diplomunuz var, elektrik üzrə diplom var. Ali təhsil institut qalmışam, bəli. Azinin energetika fakültəsi. Ateldə istəyərsiniz 350 manatdan başlayan maaşla elektrik kimi, 9-dan 6-ya kimi nahar şirkətdən servis aparıb gətirəcək həftədə bir istirahat. Başqa elektrik var aramızda? Onlar. Onlar. İstəsəz yaxınlaşın xanıma. Yaxınlaşın, zəhmət olmasa. Mənim də təşəkkürlərim var. Təşəkkürlərimi bildirmək istəyirəm. Əziz tamaşaçılarımız, Avangard taksi xidmətinə dərin təşəkkürümü bildirirəm. Yaşım var. Operator ya da satıcı işi istəyirəm. Nə operator? Mal qəbul edir. Biris proqramı bilirəm. Barkodu bilirsiniz? Necə? Barkodu bilirsiniz? Bəli, bəli. İşləmişəm 6 il. Tekstil fabrikində var. Əmək haqqı 450 manatdan 700 manata qədərdir. Dərinə güldə yerləşir. Şirkət iş qrafiki 9-dan 6-ya kimidir. Əgər bir C və barkod bilirsinizsə, təcili tələb olunur. Yaxınlaşın xanım. Buyurun, zəhmət olmasa. Görürsünüz, hətta təcili tələb olunur. Verin yanınızdakı oğlana. Verin. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Adım Zülfüqardır. Fəhləli şaxtların bir də təmizlik işi var, belə bilir. Fəhlə. Ümumiyyətlə, fəhlə ilə bağlı nəyimiz var Ayşən xanım? Fəhlə yox, yalnız zavodda dediyim kimi var, 450 və 600 manat maaş arasında dəyişir. Başqa marketdə fəhlə işimiz yoxdur. Siz getmək istəyirsiniz? Verin mikrofonu, verin oğlana mikrofonu. Sonra tezdən qaytararsınız yalnız. Mən də operator kimi, elə bir iş olsa işləyərdim. 6 il iş təcrübəm var, marketdə işləmişəm. Market şəbəkələrində qaldım. Aha, bəli, buyurun. Fəhlə gördünüz ki, Ayşən xanım dedi ki, ancaq zavodda var. 2 yerdə var hal-hazırda. O da sizə uyğun deyil, uzaq deyil. Biri tekstil fabrikdir. Düz nəqliyyat firmasında maaş 300 manatdır, ancaq o birisində 450-700 manatdır. Siz yaxınlaşın, siz də gedin, Adil Qadr var, Kənan müəllim, əlaqə saxlayın, onunla görüşün və mənim tərəfindən yönləndirdiyinizi deyin, inşallah ki, qəbul edər. Çox sağ olun. Ayşən xan, bu oğlan soruşur ki, o zavod hardadır? Rayzində. Fəhlə üçün istənilən zavodu soruşursa, Novxanda. Orada günə 2 baraban doldurmalısınız. Alüminium əridilir. Hər barabana 16 kisə şebel tökülür. Əgər günə 2 baraban doldursanız, əmək haqqınız 15 manat olacaq. 3 baraban doldursanız 20 manat olacaq. Siz, yəni sizin fiziki gücünüzdən asılıdır. Fiziki güc lazımdır. Ora belə yaxşı, belə güclü, enerjili. Qorxa-qorxa baxırsınız. Axşamınız xeyir. Buyur. Yaşım 33, adım Hüseyin. Baraban neçə kubdur? Bilirsiniz baraban neçə kubdur? Nə qədər? 50 kiloluq. Gedərsiniz ora belə biləkləri yaxşı, möhkəm, yaxşı belə igid oğul lazımdır ki, o 600 manatı aylıq qazana bilsin. Əgər özün arxayındırsa, niyə də gedməsin? Fiziki olaraq sağlamsınızsa, canınız möhkəmdir, sağlamdırsa gedə bilərsiniz. Kişi işidir. Gedin, buyurun, keçin. Getmək istəyirsiniz, buyurun. Niyə də getməyək, cavan oğlansa sizin indi işləyən vaxtınızdır. Buyur, əzizim, buyur. Axşamınız xeyir. Yaşım 33, adım Vüsaldır. Sürücü iş istəyərim. Şəxsi maşınınız var? Varım. Nə maşınıdır? Volkswagen Amaro, pikapdır. Motor neçədir? 2. 2000 kub santimetr. 370 manat istəyərsiniz, saat 10-dan 8-ə kimi nahar və yanacaq şirkətlərdə. Yox, o sərf eləməz. Şirkətlərdə... Şirkətdə dediyim kimi 300 manat üstə gəl bonusundan gecə isminlə var. Kategoriya nədir? BC. Şaqman sürmüsünüz indiyə kimi? Yox, şaqman sürmüm. 500 manata şaqmanlar var, ancaq orada işləcə... Var aranızda eləsi. Var. Ötürün, görün bura, zəhmət olmasa, ötürün. Sizinlə yenə danışar. Yaxşı, sizin çünki şəxsi maşınınız var. Şaxmanınız xeyir. Sürmüsünüz? Bəli, sürmüsünüz. Kateqoriya? BC. Ayşən xan, dediyiniz şaqman. Olar, iş qrafiki 9-dan 6-da kimdir, maaş 500 manatdır. Ateldədir. Villalar tikilir, orada istənilir. Olsun. Siz yönləndirə bilərik. Görürsünüz, neçə vaxt axtarırıq biz. Aha, buyurun. Olsun. Buyurun, verin yanınızdakı o. Siz keçin zəhmət olmasa. Siz buyurun. Salam, əleyküm, axşamınız xeyir. Mən də sürücü işi ilə əlaqədar gəlmişdim. Şəxsi maşın var? Şəxsi maşın yoxdur, xeyir. Aha.
Aha, programımızın sonuna geldik, çatdıq. İndi Ayşən xanım sizinlə də danışar. Əgər boş yerləri olarsa sizə də yəni söyləyəcək. Əziz tamaşaçılarımız, sabah qədər sizinlə sağollaşırıq. Sabah 17:30-da görüşənədək.